Salam əziz müdafinlər. Bugün sizə mexaniki rəqslər haqqında danışacağam. Mövzuya girməmişdən öncə mexaniki hərəkətin nə olduğunu yadımıza salaq. Mexaniki hərəkət biz bilirdik ki, bir cismin digər cisimlərə nəzərən fəzada hərəkətinə biz mexaniki hərəkət deyirdik. Bəs mexaniki rəqsi hərəkət nədir? Biz ayrıca rəqsi hərəkətin nə olduğuna da baxmışdıq. Rəqsi hərəkət bir cismin dəfələrlə təkrarladığı hərəkətə deyilir. Məsələn, yerləncəkdə bir uşaq dəfələrlə sağa, sola, yuxarı, aşağı hərəkət eləyir. O zaman o nə edir? O rəqsi hərəkət göstərir. Yəni ki, təkrarlanan hərəkət göstərir və yaxud da riyazi rəqqas. Riyazi rəqqasda ipdən asılmış cisim sola, sağa hərəkət edir və daimi təkrarlanan hərəkət edir. Bu təkrarlanan hərəkətə biz rəqs hərəkət deyilir. Yəni, mexaniki rəqs hərəkət cismin hər hansısa bir nöqtə ətrafında, hansı ki, həmin nöqtə onun tarazlıq nöqtəsi adlanır, həmin tarazlıq nöqtəsi ətrafında müəyyən bir qanuna uyğunluqla hərəkət etməsi deməkdir. Məsələn, bu riyazi rəqqasdır və riyazi rəqqasın tarazlıq nöqtəsi bu hissədir. Bu tarazlıq nöqtəsindən müəyyən bir qanuna uyğunluqla hərəkət edir. Məsələn, qalxır müəyyən bir hündürlüyə, düşür tarazlığa, qalxır müəyyən bir hündürlüyə, düşür tarazlığa. O zaman nə baş verir? O mexaniki rəqsi hərəkət göstərir. Buna həm yerləncək misalını çəkə bilərik, həm bu riyazi rəqqas məsələsini çəkə bilərik, yay məsələsini çəkə bilərik. Məsəl üçün, tutaq ki, bir qutu götürək, yaya bağlanmış bir qutu götürək. Mən bu qutunu çəksəm, müəyyən bir yer dəyişmə icra eləsəm, qutunu bu tərəfə gətirsəm, məsələn, sağ tərəfə gətirsəm, sonra buraxsam, o qutu nə edəcək? Yerlənəcək, sağa, sola yerlənəcək, yəni təkrarlanan hərəkət göstərəcək. Bu da mexaniki rəqsi hərəkət adlanır. Yəni, ümumilikdə təkrarlanan hərəkət görürüksə, bilin ki, bu mexaniki rəqsi hərəkətə bir nümunədir. İndi, belə deyək ki, müəyyən bir anlayışlara baxacaq. Başlayaq məsəl üçün rəqsin periodu anlayışından. Rəqsin periodu nədir? Böyük T hərfi ilə işarə olunur. Yəni, çevrə üzrə hərəkətə bir növ oxşuyur. Sadəcə artıq burada çevrə deyil də rəqs var. Məsəl üçün, orada period deyirdik, dövr etmə periodu deyirdik. Burada rəqsin periodu deyirik. Böyük T hərfi ilə işarə olunur və rəqsin periodu bir tam rəqsə sərf olunan zamana deyilir. Orada deyirdik ki, bir tam dövrə sərf olunan zaman, burada isə deyirik ki, bir tam rəqsə sərf olunan zamana deyilir. Rəqs etmə, üzr istəyirəm, rəqsin periodu. Rəqsin periodunun düsturu, dövr etmə periodunun düsturu ilə eynidir. Balaca T-nin böyük E-nə nisbəti və vahidi də yenə yaza bilərik ki, 1 saniyədir. Bu birinci anlayışımız. İkinci anlayışımız gəlir rəqsin tezliyi. Yenə rəqsin tezliyini mən orada balaca N hərfi ilə işarə edirdim, amma burada yeni anlayış olan nü hərfi ilə işarə edirik. Yəni anlayış deyəndə sadəcə hərfi dəyişikliyi var. Başa düşəcəyiniz anlayışdır. Vahid zamandakı rəqslərin sayıdır. Orada deyirdik ki, vahid dövrdəki hərəkət, daha doğrusu vahid zamandakı dövrlərin sayı. Burada da deyirik ki, vahid zamandakı rəqslərin sayıdır. Düsturu eynidir. Böyük N bölünsün balaca T-dir. Və yaxud da vahidi də 1 bölünsün saniyədir. Həmçinin T ilə nü tərs asılıdır. Mən onda bir-birinin əlaqə düsturunu bu şəkildə yazaram. 1 bölünsün nü və yaxud da nü bərabər 1 bölünsün period. Daha sonra gəlir digər anlayış olan dövri tezlik və yaxud da dairəvi tezlik. Omega hərfi ilə işarə olunur, qarışdırmırıq ha. Yəni, riyazi rəqs tezliyi ilə dövri tezliyi əsla qarışdırmırıq. Rəqs tezliyi ayrı, dövri tezliyi ayrı. Dövri tezliyi də omega hərfi ilə işarə olunur. 2 pi saniyədəki rəqslərin sayına deyilir dövri tezliyi. 2 pi saniyədəki rəqslərin sayı. Həm dövri tezliyi olaraq görəcəksiniz, həm də dairəvi tezliyi olaraq görəcəksiniz. Dövri tezliyin düsturu 2
pi nü və yaxud da 2 pi böl t və yaxud da 2 pi n böl t və yaxud da delta fi'nin delta t'ye nisbəti. Buradakı delta fi artıq dönmə bucağı deyil. Delta fi faza adlanır. Faza adlanır. Aha. İndi incə bir fərqə baxaq. Çevrə üzrə bərabər sürətli hərəkətdə omeqanın vahidi radian bölünsün saniyə idi. Amma bu mövzuda omeqanın vahidi elə tezliyin vahidi ilə eynidir. Yəni dövrü tezliyin vahidi rəqs tezliyin vahidi ilə eynidir. Yəni 1 bölünsün saniyə və yaxud da saniyə üstün -1 və yaxud da hertz olaraq yaza bilərik. Gəlirik digər anlayış olan amplitut anlayışına. Amplitud böyük A hərfi ilə işarə olunur. Cismin tarazlıq vəziyyətindən maksimum uzaqlaşmasına deyilir. Yəni mən onu maksimum haraya qədər uzada bilirəm, loru dildə desəm. Tutaq ki, mənim bayaq çəkdiyim riyazi rəqqasımdır. Mən bu cismi maksimum haraya qədər uzaqlaşdıra bilərəm? Yəni yerini dəyişsəm, yer dəyişmə icra eləsəm. Mən maksimum tutaq ki, bax uzadaram bax buraya qədər. Məsələn, maksimum buraya qədər uzada bilərəm də, ondan o tərəfə uzada bilmərəm. Onda bax, bu aradakı məsafə amplitud adlanır. Yəni, bir var ki, mən buraya qədər qaldırım, məsələn, buraya qədər qaldırım. Bu, mənim maksimal uzaqlaşdırmağım olmaz da, müəyyən qədər uzaqlaşdırdım. Amma mən bir də var ki, maksimal uzaqlaşdırım. Maksimal uzaqlaşdırıramsa, aradakı məsafə amplitud adlanır, böyük A hərfinin işarə olunur. Amplitudun vahidi bildiyimiz metrdir. Yəni, məsafənin vahidi nə idi? Metr. Amplitudun da vahidi metrdir. İndi mən istəyirəm ki, sizə izah edeyim ki, amplitudun bilməklə, amplitud anlayışını daha doğrusu dərk eləməklə biz yolu necə taparıq? Yəni, cismin rəqs elədiyi müddətdə getdiyi yolu mən necə taparım? Gəlin, baxaq. Tutalım, tarazlıqda olan bir cismim var. Məsələn, bu tarazlıqdadır. Bu da mənim tarazlıq nöqtəmdir, O nöqtə. Mən bu cismi tarazlıq vəziyyətindən çıxardıb, tutaq, gətirirəm, bax, tarazlıq vəziyyətindən çıxardıb, gətirirəm, bax, bu hissəyə, bu kənar hissə adlanır. İki dənə kənar hissəm var. Bir bu sağ tərəf, bir də sol tərəf. Mən bu cismi sağ tərəfə doğru dartdım. Bu cisim gəldi, təzdən qayıtdı, təzdən sonra gəldi öz yerinə. İndi baxaq. Bu ən kənar hissələr var. Maksimal uzaqlaşmaqda aradakı məsafə maksimal məsafədə, amplituddur. Onda mən deyərəm ki, bu hissəni, yəni O nöqtəsini mən X oxunun, məsəl üçün 0 nöqtəsi olaraq qəbul eləsəm, digər tərəfdə, sağ tərəfində yerləşənlər müsbət ədədlər, sol tərəfində yerləşənlər isə mənfi ədədlərdir. Onda mən deyərəm ki, hər iki nöqtə kənar nöqtədir. Kənar nöqtə. Kənar nöqtə. Bu hissə isə cismin tarazlıqda olduğu nöqtədir. Tarazlıq nöqtəsi yazıram. İndi dediyim kimi, bu aradakı məsafə nədir? Bu aradakı məsafə amplituddur da. Yəni XM-dir həmçinin. Amplitud XM eyni şeydir. Onu demədim sizə. Həm A-nın işarə olur, həm də XM-lə işarə olunur. Sonra bu hissə də həmçinin amplituddur. Yəni müəyyən bir amplitudda yer dəyişmə, maksimum yer dəyişmə müəyyən amplituddur. Aha, onda mən cismin getdiyi yolu tapmaq istəyirəm. Yəni cisim nə qədər yol gedib. Və mən birinci baxıram perioda. Daha doğrusu periodun tərifinə. Periodun tərifində nə idi? Tam bir rəqsə sərf olunan zaman idi. Bax, indi mən bilmək istəyirəm ki, tam rəqs nə qədərdir? Yəni, hansı hissədən, hansı nöqtədən, hansı nöqtəyə tam rəqs baş verir? Bax, tutaq ki, mən cismim buradaydı. Mən cismi çəkdim maksimal uzaqlığa. Arada müəyyən bir amplitud oldu da, düzdür, bir dənə amplitud. Sonra bu neynir avtomatik olaraq? Təzdən gəlir bura, oldu 2 amplitud. Təzdən gəlir bura, 3 amplitud. Təzdən tarazlıq vəziyyətinə qaydanda nə qədər amplitud gedir? 4 amplitud. Yəni o bir dənə
dövrə, belə deyim, bir dənə, yəni tam rəqsə 4 amplitut qədər yol qət elədi. Onda mən yol düsturumu 4 amplitut olaraq yaza bilərəm. Yenə deyirəm, nəyə görə? Çünki o tarazlıq vəziyyətində idi. Mən o cismi tarazlıq vəziyyətindən çıxartdım, gətirdim maksimum uzaqlığa. Daha sonra 1 amplitut qədər gəldi. Sonra nə edir? Avtomatik olaraq qayıdır. Bura qayıdır. Bura qayıdır, təzədən. Elə bil ki, belə olur da. Purjon kimi gəlir bura, təzədən qayıdır bura, təzədən gəlir bura. Onda qaydanda nə qədər amplitut gedir? Bir gedəndə 1 amplitut, sonra qaydanda 2 amplitut, bura gələndə 3 amplitut, ən sonunda tarazlıq vəziyyətinə qaydanda 4 amplitut. Onda mən desəm ki, əgər məsəl üçün bir dənə tam rəqs baş verəndə 4 amplitut qədər gedirsə məsafə, onda 2 dənə rəqs baş verəndə nə qədər gedir? Onda siz mənə deyirsiniz ki, 8 amplitut. Desəm ki, 3 dəfə, yəni 3 rəqs tam olanda nə qədər gedir? Deyirsiniz ki, 12 amplitut. Onda belə deyə bilərəm də, mən bu 4 amplitudu rəqslərin sayına vursam, mən yolu taparam. Yəni mən 4 amplitut sadəcə götürə bilmərəm də, bəlkə bir dənə rəqs deyil, 5 dənə rəqsdir. Onda elə yanına bir dənə en yazım, yəni rəqslərin sayını yazım, nə qədər rəqs baş verir. Всё, mən onda rahat bir şəkildə yolumu tapa bilərəm. Həmçinin buradan digər düsturları da çıxarda bilərəm. Çünki mən bilirəm ki, mənim periodum dövrlərin, rəqslərin sayı ilə düsturu t bölünsün n-də və yaxud da rəqs tezliyinin düsturu n bölünsün t. Onda mən buradan n-i tapsam, n bərabərdir t bölünsün period. Buradan tapsam, n bərabərdir nü t. Gətirib yazsam yerinə 4 amplitut zaman bölünsün period. Və yaxud da digər düsturunu yazsam. 4 amplitut vurulsun n-in yerinə digər nü-t düsturunu yazıram. O zaman mən onun digər düsturlarını da almış oldum. Bu qədər. Bu bizim ilkin anlayışlarımızdır. Ümid edirəm ki, aydın oldu sizə. Hələlik digər videolarda görüşənədək.